Manchester United qış transfer pəncərəsi dövründə heyətinə daha bir futbolçu ilə güclənirmək niyyətindədir. Qırmızı şeytanlar Ajax-ın gənc futbolçusu Donny van de Beek üçün qarşı tərəflə təmasa keçib. Artıq klub nümayəndələrinin futbolçunun meneceri ilə görüşdüyü də deyilir. 22 yaşlı Niderlandlı futbolçunun keçidi üçün United-in Ajax-a nə qədər məbləğ təklif etdiyi hələlik açıqlanmır.